Azərbaycan dövlət mülki aviasiya orqanlarının icazəsi olmadan Şukovskdən Bakıya biletləri satışa çıxaran Ural Hava Yolları Azərbaycan tərəfi və Rusiyanın aviasiya qurumları ilə razılaşdırmadan müstəqil şəkildə qərar qəbul edib. Bu barədə reportun sorğusuna cavab olaraq Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi nd bildirilib. Qeyd olunub ki, 2024-cü il fevralın 8-də Rusiyanın bir sıra internet xəbər saytlarında bu barədə yayılan məlumatlar təhrif olunub. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi bəyan edir ki, avia şirkətinin Şukovsk Skordan Bakıya uçuşlar üzrə sorğusu 2024-cü il yanvarın 23-ündə razlaşdırılmaq üçün daxil olub. Azərbaycanın daxili prosedurlarına uyğun olaraq uçuşlara icazə üçün avia şirkətinin sorğusuna dövlət mülki aviasiya orqanları tərəfindən baxılır. İndiyədək Azərbaycanın dövlət mülki aviasiya orqanları tərəfindən Jukovski Bakı reysi üzrə hər hansı qərar qəbul edilməyib və Ural Hava Yolları avia şirkətinə müsbət və ya mənfi cavab verilməyib.